Bakı-Sumqayıt yolunun 7-ci kilometrində yerləşən, Azərbaycanda analoğu olmayan möhtəşəm bizim ev mebel şəhəri. Nəhayət ki, sizin xidmətinizdə 50-dən çox brend, ən son dəbli mebellər, klassik, avantgard, modern bir məkanda birləşib. Yerində kredit, şəhərlə müqayisədə ucuz, rahat avtodayanacaq. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə, Riyadda. Ünvan, Xırdalan şəhəri, Bakı-Sumqayıt şosesi, 7-ci kilometr. Riyad, bizim ev ticarət mərkəzi.